koronavirus pandemiyasının yayılması təhlükəsi ilə bağlı məhdudlaşdırıcı tədbirlərin həyata keçirildiyini və obyektlərdə koronavirusa yoluxma halı qeyd alınarsa, həmin şəxslə birlikdə işçilərin tam tərkibdə karantina alınacağını nəzərə alaraq, iş fəaliyyətini məhdudlaşdırılmayan həyat əhəmiyyətli, eləcə də mühüm istehsal, emal və satış obyektlərinin fasiləsiz fəaliyyətini təmin etmək məqsədi ilə müəssisə və şirkət rəhbərlərinə işçilərin həftəlik növbə əsasında 50%-nin işə cəlb edilməsi tövsiyə olunur. Bu barədə Qafqaz Info'ya İqtisadiyyat Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, obyektdə işləyən şəxsdə və ya şəxslərdə koronavirusa yoluxma baş verərsə, həmin şəxslə birlikdə olan digər işçilər tam tərkibində karantina alınmalı, müvafiq dezinfeksiya tədbirlərindən sonra işçilərin digər 50% ilə obyektin fasiləsiz fəaliyyəti təmin edilməlidir.